Azərbaycan səhiyyəsinə rəhbərlik edən şəxslərə koronavirus əleyhinə peyvənd vurulub. Bugün Bakı Sağlamlıq Mərkəzində Səhiyyə Naziri Oktay Şirəliyev, Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin İdarə Heyətinin sədri Ramin Bayramlı və İcbari Tibbi Sığorta Agentliyinin sədri Zaur Əliyev vaksinasiya olunublar. Daha sonra Səhiyyə Naziri Oktay Şirəliyev və İcbari Tibbi Sığorta Agentliyinin sədri Zaur Əliyev mətbuata açıqlama veriblər. Bu vaksini bir neçə ölkələrdə sınaqlardan keçib, kliniki sınaqlardan keçib, tədqiqatlar müəyyən olunub. Və bir yerdə də fəsad, problem, mənfi təsiri olmayıb. O, ən vacib bir məsələdir. İkinci məsələ onun kifayət qədər çox effektliyi. Müxtəlif ölkələrdə müxtəlif rəqəmlər verirlər, amma vaksin sözsüz çox effektlidir. Və bizə də çox vacibdir ki, hər vaksindən müəyyən hissə yenə də xəstələnə bilər. Amma o xəstələnənlər də xəstəliyi çox yüngül keçirdirlər, problemsiz keçirdirlər. Bir fəsad, bir mənfi nəticə olur. Bunları hamısını nəzərə alaraq bu vaksinda seçim olundu. Vaksin artıq Azərbaycandadır və bugündən başlayaraq bu vaksin kampaniyası başlayır. Əlamətlər gündür, artıq Azərbaycan da ilk ölkələrdən biridir ki, vaksinasiyaya başlayıb. Biz də bütün mövcud vaksinasiyaların dünyada olan mövcud vaksinasiyaların ən təhlükəsizini çalışdıq keçəcək və Azərbaycanda öz əhalimizə bunu tətbiq edək. Və düşünürəm ki, artıq qısa zamanda bunun təsirini də görəcəyik ölkə ərazisində. Qeyd edək ki, yanvarın 18-dən etibarən Azərbaycanda COVID-19 infeksiyasına qarşı vaksinasiyaya başlanılır. Çin istehsalı olan Sinovac peyvəndinin vurulması könüllü və dövlət hesabına aparılır.